Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Almanya'nın Xarici Nazirliği İran'ın Berlin'deki səfirliyinin iki əməkdaşını arzu olunmaz şəxs elan edib. Bu barədə məlumatı İran İnternetal Portalı yayıb. Məlumata görə söz gedən diplomatlardan ölkəni tərk etmələri tələb olunub. Buna səbəb olaraq isə Tehranda İran-Alman əsilli jurnalist Cəmşid Şahmahdin barəsində ölüm hökmünün çıxarılması olub.